bilsen nece üreğime düşmüsen. Darxanda bileğinden öptüyüm. Dalgalanıp yakınımdan keçeydin. Havasından, küleğinden öptüyüm. Bu şiir aslında ben size düzünü diyeceğim. Öz hayat yoldaşıma yazmışam. Nerim elim, neden korkursunuz? Ben size deyim ki, ben aslında çok korkan adam değilim. Gene de insan karanlıkla üzbeyüz kalanda karanlık tarafın ışıqdan üstün görünebileceğinden ihtiyatlanır. Ben ondan korkuram. Bəzən de alın yazısına üsyan edip yazırıq şiirleri. Olanlara ya da olmayanlara etiraz edip yazırıq şiirleri. Şiirler bütün hallarda insanın tale yazısıdır, alın yazısıdır. Əməkdar elm xadimi Məhərrəm Qasımlı, təşəkkür edirəm dəvətimizi qəbul edib studiyamıza təşrif buyurduğunuz üçün. Çox var olasınız. Aslında bu dəvət mənə biraz qəribə göründü. Çünki Azərbaycan televiziyası məndən ötəri bir ata ocağıdır. Elə bil ki, ata ocağında biri-birimizi qarşılamış olduq. Təşəkkür edirəm. Bəli, biz buranın həm də sakinləriyik. Bəli. Həyatımızın böyük hissəsi burada keçir və 1980-ci ildən bu yana ki mən Az TV ilə heç vaxt əlaqəmi kəsməmişəm. Və sizin kimi ustadlardan görüb götürüb öyrənirik. Bir daha təşəkkürlər. Siz də var olun. Məhərrəm əlim, elmlə məşğul olmaq, axtarmaq, araşdırmaq bu fədakarlıq tələb edir, zəhmət tələb edir. Bu yuxusuz gecələr deməkdir, bu düşünmək deməkdir, fikirləşmək və tapmaq deməkdir. Bu həm də elə elmə tapılmaq deməkdir. Çox təşəkkür edirəm, var olasınız. Mən sizə deyim ki, mənim işim biraz da qəlizdir. Çünki mən həm elmi yaradıcılıqla məşğulam, həm də bədii yaradıcılıqla məşğulam. Elmi yaradıcılıq şübhəsiz ki, ağır bir işdir, ağır bir yükdür və böyük zəhmət tələb eləyən bir yükdür. Bədii yaradıcılıq ona nisbətən daha əzablı bir işdir. Ona duruş gətirən bir ürək olmalıdır, dözüm gətirən bir ürək olmalıdır, bir könül olmalıdır. İlmi təfəkkür üçün də beyin özünü toparlamalıdır, sənə lazım olan dəstəyi və istiqaməti göstərməlidir. Bir zehni fəaliyyət deyək buna, yəni elmlə məşğul olmaq, bir də ürəyin fəaliyyəti, ruhun fəaliyyəti, buna da şeir dili adlandırmaq mümkün olar məncə. Orxan Paşa imzasıyla yazırsınız şeirlərinizi, Məhərrəm Qasımlı imzasıyla isə araşdırmalarınız bəllidir. Və bu iki xüsusiyyəti özünüzdə birləşdirirsiniz. Cəm olursunuz, siz olursunuz bununla. Necədir, bir-birinin sözünə baxır Orxan Paşa ilə Məhərrəm Qasımlı, yoxsa çətin söhbətdə ama bir də hər dil tapdırmışam ikisinə də. Çünki zaman-zaman mən şübhəsiz ki, daha çox ağırlığı elmə vermişəm və elm sahəsində onlarla monografiyanın müəllifiyəm, neçə-neçə məqalələrim, yəni yüzlərlə məqalələrim müəllifiyəm, əsərlərim Azərbaycanda, Türkiyədə, Rusiyada, Amerikada çap olunubdur. Yəni müxtəlif istiqamətlərdə, həm folklor istiqamətində, həm aşıq sənəti istiqamətində işlərim var. Amma mən sizə deyim ki, mənim üçün elmi fəaliyyət indiki halda bədii fəaliyyətlə bir qovuşmuş haldadır. Mənim şiirlərimlə yaxından tanış olanlar ki, Orxan Paşa imzasıyla olan şiirlərin içində də görəcəklər ki, bir alim var onun içərisində, bir alimin yanaşmalarıdır. Əslində, eyni ürəyin yazdıqlarıdır. Şübhəsiz, hətta elmi kitablarımın özündə də bədii təxəyyül əlamətləri var. Bunları bir vəhdət halına taleyim mi gətirib, nə cürdüsə, bu cür gerçəkləşibdir. Bəs niyə Orxan Paşa imzası ilə tanınmaq istədiniz? Bu şeirləri məhz bu imza ilə təqdim etdiniz? Mən əvvəla uzun bir zamandan sonra fikirləşdim ki, bu iki adamın istiqamətlərini ayırmaq lazımdır. Məhərrəm Qasımlı elm adamı kimi, Orxan Paşa isə sənət adamı kimi. Amma Paşa mənim atamın adıdır. Yəni Orxan Paşadakı Paşa mənim atamın adıdır.
Orxan sözünü isə deyəcəm sizə səbəbini. Mən anadan olanda mənim anam istəyib adımı Orxan qoysun. Amma mən məhərrəmlik gün anadan olmuşam. Babam gəlib deyib ki, məhərrəm necədir? Biləndə ki, bir oğlan uşağı olub deyir, məhərrəm necədir? Belə də adım məhərrəm qalmış olur. Amma mən illər sonra öz təxəllüsümü bu cür adlandıranda anam sağ idi. Allah rəhmət eləsin. Anam gülümsündü. Gördü ki, həm onun ürəyindən keçsə, həm də atamın adı bir yerdə gəlibdi. Mənə də çox doğma oldu ki, bu tarixi, o gerçəkliyi nizama salmış oldum. Elmi fəaliyyətiniz və şeiriyyətiniz həqiqətən də hər ikisi fərqli olduğu qədər bir məcraya gələ bilir və sizin portretinizin cizgiləridir. Amma şeirlərinizdə çox dərin sevən, həsrətini çəkən, yolunda istiraba razı olan, sevgisini, sevdiyini yüksəldən bir şair var. Və o qədər yüksəldir ki, bəzən düşünürəm ki, bu sevgi artıq tanrılaşdırılır. Gözəldir sevmək. Var olun, təşəkkür edirəm. Mən sizə deyim ki, sevgi Allahın sirri bir işidir. İnsan dünyaya sevgi ilə gəlir. Gözünü açır, anasını görür. Birinci anasını sevir. Ana sevgisi ilk səni qarşılayır. Bəli. Ana sevgisindən sonra növbəti bir sevgi gəlir. O yaşın 15-indən etibarən Orxan Paşa bir könül sevdasına düşür. Bu bir gözələ, bir sevdiyinə bağlılıq kimi ortaya çıxır. Amma zaman keçir, məsələn, mənim indiki yaşım kimi. Yaş gəlir, adam üçüncü bir sevgiyə daxil olur. Üçüncü bir sevgi Tanrıya olan sevgidir. Tanrı eşqi mənim canımda həmişə olub. Amma indiki qədər heç vaxt olmuyor. İndi mən bir növ o sevgilərdən irəliyə doğru gəlib bir Tanrı sevgisinin içərisinə girmişəm. Yəni bu üç sevgi insanın taleyindədir, onun ruhundadır. Səbəb nədir o Tanrı dediyimiz sevgiyə yaxınlaşmağın? Yəni illa ki yaşımız artmalıdır, həyat təcrübəmiz. Yox, şübhəsiz ki adamın bir tale yazısı var, alın yazısı var. İnsan onları yaşamalıdır və o mərhələləri keçməlidir. Mən xatırlayıram ki, mən ilk dəfə olaraq Dərbəndə gedəndə 1987-ci ildə Dərbənddə Dədə Qorqudun məzarı var, bilirsiniz ki, onun böyük orada məqbərəsinin yerləri indi də qalmaqdadır. Mən Dədə Qorqud ruhundan bu qədər yaxın olduğumu görəndə qəribə bir hissiyat keçdi içərimdən. Bir də Təbrizdə 1993-cü ildə Təbrizə gedib Təbrizdə qalanda həmin gecə sirri bir aləmə düşar oldum. Və öz-özümə düşündüm ki, bu missiyanı mənə tanıdan, bu missiyanı məni üzbəyüz qoyan bir ruh var, bir aləm var. Daha sonra məsələn Qazaxıstana getdim, sürgündə olan Azərbaycanlıların arxasınca orada ullarımızın ruhunu gördüm. Ən müxtəlif yerləri görmüşəm və zaman-zaman düşünmüşəm ki, deyəsən, məni bir göndərən var. Yazılarımı yazmışam bizim ellər yerindəmiz silsiləsindən, dərdimiz, dərbəndimiz, vətən deyib gecə gündüz ağlaram və s. Bunların içərisində də yazdıqca düşünürdüm ki, deyəsən bir yazdıran var, bir yazdıran var, mən katibəm. Bu sözləri deyən, bu sözləri istiqamətləndirən bir varlıq var. Onun dediklərini yazdığımı düşünmüşəm. Həmişə bugün də o cür düşüncədəyəm ki, bir yazdıran. Bilsən necə ürəyimə düşmüsən, darxanda biləyindən öpdüyüm. Dalğalanıb yaxınımdan keçəydin, havasından, küləyindən öpdüyüm. Var olasın. Kim üçün darıxırsınız bu qədər? Bu şeir əslində mən sizə lap düzünü deyəcəm. Öz həyat yoldaşıma yazmışam. Bunu uzaq bir məmləkətə getmişdim.
və ondan ötürü darıxırdım. Orada şiirin müəyyən hissələrində də o onunla bağlı keçirdiyimiz tale yılları, bu yolların sıxıntıları, ürək göynərtiləri və s. Son olarak da deyirəm ki, ürəyimdə ürəyindən öpdüyüm. Yəni sənin ürəyindən nigaranam. Yəni özünü görə bilməsəm də ürəyimlə ürəyindən öpürəm. Yəni ruhumuz yaxındır bir-birinə. Şübhəsiz. Yəni şeirlər bütün hallarda insanın tale yazısıdır, alın yazısıdır. Məhərrəm əlim, bəzən də alın yazısına üsyan edib yazırıq şeirləri. Olanlara ya da olmayanlara etiraz edib yazırıq şeirləri. Şübhəsiz mən sizə deyim, məsələn, mən bir şiirimdə yazmışam. Sənin alın yazındı bu vətən. Həqiqətən bu vətən, bu Azərbaycan bizim alın yazımızdır. Mən neynəsəm də mənim ayrı vətənim yoxdur, ayrı Azərbaycanım yoxdur. Bu Allah Taala tərəfindən, Tanrı tərəfindən mənim alnıma yazılıbdır. Bu bütün o çətinliklərlə, ağrılarla, istiraplarla, nə qədər ki bunun Qarabağla bağlı, sərhədlərlə bağlı problemləri var. Onu da qəbul edirəm, çünki bu mənim alın yazımdır. Amma bu vətənə sevgim, Azərbaycana olan sevgim sonsuzdur və o mənada o alın yazısını mən mübarək bir yazı kimi qəbul edirəm. Bütün mövzularda alın yazınızı bu cür rahatlıqla qəbul edə bilirsiniz. Axı insan bəzən razılaşmır, bəzən niyələr gəlir insanın ağlına. Çoxdur, elə də çoxdur. Amma insan bir çox məsələlərdə təslim olmaqdan başqa bir şey görmür. Elə hadisələr olur ki, elə məsələlər olur ki, onu qəbul etmirsən. Amma qəbul etməyə də bilmirsən. Yəni, o mümkün olan şey deyil. Adam istəyər atasını itirsin, anasını istəyirsin, ya bir əzizini itirsin. Məsələn, mən yaxın zamanlarda qardaşımı itirdim. Mənim üçün oğul nisbətində bir qardaş idi, kiçik qardaşım. Amma qəbul edirəm, neyə bilərəm? Acizdir insan. Yəni, elə alın yazıları var, elə tale yazıları var ki, mümkündür, gərək qəbul edəsən. Sanki bəzən də Tanrı susur. Sizcə susur Tanrı, yoxsa daim danışır, daim yol göstərir bizə? Yox, o daim dövriyyədədir və heç bir zaman susmayıb, heç bir zaman da susmayacaq. Daim irəliyə doğru cəmiyyəti, insanlığı çəkib aparacaq. Sadəcə olaraq insanlıq onun o ölçülərinə nə səviyyədə cavab verir, onun sevgisinə, onun insana bəxş etdiklərinə nə səviyyədə cavab verir? Bəlkə biz eşidə bilmirik Tanrı. O başqa məsələdir ki, məsələn, Tanrı deyir ki, sənə bu işıqlı gözləri vermişəm, bu səsi vermişəm, bu əllərini, bu əzalarını vermişəm. Sən buna şükür oxumalısın, şükran olmalısın. Yox, sən şükran olmadığın zaman o gözdən işıq almağa başlayır, o səsdən o effekti almağa başlayır, əllərindən, əzalarından o keyfiyyətlər almağa başlayır. O zaman düşünürsən ki, min şükür ki, Tanrı bunları mənə vermişdi, onun səcdəsinə getmək lazımdır ki, onu qorusun həmişə məndə. Məhərrəm əlim, bəzən insan əlsiz, əyaqsız gəlir dünyaya, gün işığına, dünya işığına həsrət yaşayır. Onda belə çıxır ki, günahkar bəndələr olub ki, məhz belə də yaşamağa məhkumdular. Dünyanın sirri çətindir. Dünyada kimlər nə cür doğulur, nə cür yola salınır, o kişinin bildiyi bir işdir. Kimə işığı hardan verir? Adam var ki, ona işığı ürəyində verir. Adam var, onun barmaqlarında verir. Şərt deyir ki, mütləq gözlərində olsun. Adam var, onun səsində işıq var, nur var. Baxırsan ki, çox gözəl səsi olan adam var, gözü görmür. Amma onun o işığı, nuru baxırsan ki, səsindədir, ürəyindədir. Bu mənada işığın, nurun harada olduğu ayrı məsələlərdir. Bir də kölgələr var, arxamızca sürünən, bizi izləyən, günəşdən aslı kölgələr. Lap qədim zamanlarda keçmiş olmuyor, elə həmişə gələcək olubdur. Amma zaman içində gələcəklər də keçmişə dönür. O anlamda gələcək bütün hallarda daha çox işıqlıdır. Qaranlıq məsələlər keçmişdə ola bilər, kölgələr keçmişdə ola bilər. Oradan ibrət götürmək də olar, bəzən təkan da olmaq olar, təsəlli də almaq olar. Amma işıqlı, nurlu gələcək həmişə gələcək.
Mərim əlim, nədən qorxursunuz? Mən sizə deyim ki, mən əslində çox qorxan adam deyiləm. Yenə də insan işığın azala biləcəyindən, işığın qaranlıqla üzbəyüz qalanda qaranlıq tərəfin işıqdan üstün görünə biləcəyindən ehtiyatlanır. Mən ondan qorxuram. Mən həmişə istəyirəm ki, işıq tərəfi güclü olsun, qaranlıq tərəf az olsun. Hətta ölümə gələndə də qorxmamaq lazımdır. Məşhur bir şeir var, deyir ki, ölümə gedəndə döyüş özünlə, qorxu baş qaldırsa, tanıt həddini, əcəl bir uğursuz sevgi deyil ki, bükə dizlərini, əyək qəddini. Əcəl heç nə eləyə bilməz, amma sevgi əyək bilər qəddini. Mənə görə itirmək daha qorxuludur, nəinki itmək. Yəni, sevdiklərini, dəyər verdiklərini itirmək qədər qorxulu və ağır gələn məqam yoxdur mənim üçün. Bu, elə yurt itkisi də ola bilər, insan itkisi də ola bilər. Arzularının, ümidlərinin, gələcəyinin itirilməsi də ola bilər. İnsan yaşa dolduqca yəqin ki, fikrimi təsdiqləyərsiniz. Özünü daha yaxşı tanıyır, anlayır, özünə vara bilir. Elə qorxularını da, sevgilərini də, ümidlərini də daha yaxşı sezə bilir. Bir də var uşaqlıq. Ən uzaq keçmişinizi necə xatırlayırsınız? Necə bir uşaqlıq qarşılaşırsınız? İndi sizinlə söhbət edirəm, arada bir gördüm çiynimə kiminsə əli toxunur. Həmən uşaqdır Orxan Paşa. 3 yaşında, 5 yaşında, 10 yaşında gəlib yavaşca çiynimə toxunur ki, məni unutma ki, mən Orxan Paşayım, səni o illərdən mən daşıyıb gətirmişəm. Həqiqətən, mən sizə deyim, indi mənim yaşım az deyil, 65 yaşım var. Amma içimdə o uşağı saxlamışam. Tam səmimi deyirəm. Mənim içimdə 5, 10, 15 yaşında bir Orxan Paşa var. Və məni həmişə işığa tərəf yönəldən, məni həmişə ayağa dik durmağa yönəldən həmin uşaqdır. Şeirlərimin içərisində də həmin Orxan Paşa var. O Orxan Paşa bu müdrik Məhərrəm Qasımlıdan daha cəsurdur, daha cəsarətlidir. Və onun sevgisi də gözəldir. Mən bəzən özümün indiki halımı onunla müqayisə edib görürəm ki, bu Orxan Paşanın sevgisi nə gözəl imiş. O 10 yaşında, 15 yaşında onun o yasəmən ətrinə bürünən sevgisi, daha sonraki dönəmdəki yaşadıqlarının hamısı. Yəni, o balaca quzular var idi, otarırdıq da, tutalım ki, 5 yaşımda, 10 yaşımda. O uşaq o quzulardan heç nə ilə seçilmirdi. Özünün bütün hərəkətlərinlə o quzularına oxşuyurdu. Mən indi hərdən düşünürəm ki, o uşaq arxada qalıb və bu Məhərrəm Qasımlıya doğru onu çağırıb gətirmək lazımdır, yoxsa Məhərrəm Qasımlı həmin Orxan Paşaya doğru. Mən elə gəlir ki, Orxan Paşanın yanı daha yaxşıdır. Daha gözəldir. Bəli. Daha ümidlidir və daha işıqlıdır, hə? Bəli. Məhərrəm əlim, bəs nə zaman böyüdüyünüzü hiss elədiniz? Uşaqlığınızın son gecəsi hansı hadisəyə təsadüf etdi ya da hansı dövrə? Mən sizə deyim ki, mən uşaqlıqdan heç vaxt qopmamışam, qopa da bilmirəm. Bəzən özümü fikirləşirəm ki, gəlibmişəm, yaşım bıçağına çıxmışam, amma yenə də içərimdəki o uşaq qalıbdır. O uşağı qorumağın özü də bir qəhrəmanlıqdır, ondan qopmaq olmaz. Dünyaya məsumiyyəti, dünyaya səmimiyyəti o uşaq gətirə bilir. Mənim keçdiyim hadisələr, içərisində olduğum hadisələr o uşağın verdiyi duyğular qədər deyil. Mən daha ola bilər ki, mürəkkəb bir adamım. Daha ola bilər ki, həyata baxışlarımda çox məqamlar var. Hətta məşəqqətli və ziddiyyətli şeylər də ola bilər. Amma o uşaq dumdurudur. Elə dumdurudur ki, dönüb-dönüb onun yanına qayıtmaq istəyirəm. Adama çox təsəlli verə bilir, adama çox ürək-dirək verə bilir. Hərəkətləndirib səni qabağa da yollayır. O sizə hərəkət verir. Bəli. Bəs Məhərrəm Qasımlı bugün bu yaşda, bu yaşadıqlarını göz önündən keçirərək o uşağa nə demək istəyər? Uşağa həmişə elə onu demişəm ki, çalışmışam həmişə sənə layiq olum. Bir təkan verib, bir gəmini yola saldığın üçün var olasan ki, mənə bu ürəyi dirəyi vermişsən də, işığı vermişsən. Amma bununla bərabər niskilinə xatırlayıram və deyirəm ki, Orxan Paşa, yəni ay balaca Orxan Paşa, sənin o irəliyə göndərdiyin adamı çox yaxşı baxanmadım, onun ürəyini çox yaxşı qoruyanmadım, beynini,
çok yaxşı koruyamadım. Yani müəyyən sağlamlıq prosesleri oldu ve onlardan çok da üzü ağır çıxa bilmədim. Bununla beraber yine de içimde sənə layık olan bir Məhərrəm obrazı yaratmış. Ama ruhunuzu ki koruyabildiniz ve o Orxan Paşa'nın tələbə vaxtı karşılaştığı, könül verdiği, bugün de hayat yoldaşınız olan, xanımı olan duygularınız, bəli, məsəl ruhdan xəbər verir. Bugün bu dövrdə belə münasibətlərin, belə sevgilərin əslində acıyıq və mən sizi görəndə, sizi sezəndə, sizi anlayanda həm də qürur duydum bu duygularla ki, bugün bunları yaşayırsınız və qoruyursunuz. Bir-birinizə olan qayğınız, diqqətiniz və sevginiz sözün əsl mənasında elə gənclərə də, yaşıtlarımıza da nümunədir. Bəzən yaşlı insanlar, elə orta yaşlılar da sevginin azaldığını, dəyişdiyini, yoxa çıxdığını iddia edirlər. Amma düşünürəm ki, əsl sevgi heç vaxt bitmir, tükənmir. Belki rəngi dəyişə bilər, belki forması, belki məzmunu, amma o özəyindəki saflıq, gözəllik, o təkrarsızlıq, o məsumluq qalır. O qədər gözəl deyirsiniz ki, 100% təsdiq edirəm dediklərinizi, amma onu da deyim ki, mən həyat yoldaşımdır ki, yəni o sevgimin indiki mərhələsinə gəlmiş bir xanımdır. Ona uşaqlarım da görürlər, başqaları da görür, telefonda danışanda mama deyirəm. Yani o artık elə bil ki mənim anam səviyyəsindədir. Anam dünyada yoxdur, Allah rəhmət eləsin. Amma o bu saat mənim üçün bir ana səviyyəsində yanaşır. Elə bil ki bəzən mənə elə öz balası kimi bağır, öz balasına olan o qısqançlığı da olur, sevgisi də olur, diqqəti də olur. Bütün mənalarda onun işığı, nuru mənim üçün çox müqəddəs və əhəmiyyətlidir. Belki ona bir monolog söyləyəsiz, ya bir şeir. Belki bir şeir oxuyum, çünkü şeirin elə birinci misrasından görünəcək ki, gözümü açandan gəzirəm səni, qalmışam əlləri qaşında hər gün. Gözümü açandan gəzirəm səni, qalmışam əlləri qaşında hər gün. Bilmirəm 15-də, 20-də sən oluram eşqinin yaşında hər gün. Yəni o hansı yaşdadsa o yaşdayam mən də. Yaradan yaradıb göyçək gözümü, yanağın, dodağın, çiçək düzümü, həyalı çöhrəni, gülər üzümü, görürəm gözümün yaşında hər gün. Mən Orxan Paşayam, çox yaxındayam, yanıram oduna, bax yangındayam, getdiyin yolların ayağındayam, gəldiyin yolların başında hər gün. Yəni o hardasa mən də oradayam. Məncə əsl sevginin mahiyyəti də bundan ibarətdir. İndiki halda bu kitab əlimdə elə bilirəm ki, həmən yanımda düzbəyüz durdum, şeiri onu oxudum. Bütün sevənlər öyle olmalıdır. Öz sevdiklərini hər gün, hər an gözünün qabağında saxlamalıdır. Bunu necə qoruyaq, saxlayaq, Məhərrəm müəllim? Axı bəzən küsülülük olur, inciklik olur, bəzən gözlənilməz hadisələr baş verir və bu soyuqluqluğa gətirib çıxar. Yox, gətirməz. O küsürlük olanda da o isti bir sevginin küsürlüyüdür. Elə bilirsən biz küsürlü olmamışıq. Onda da isti sevginin küsürlüyüdür. Onun da öz ləzzəti var. O illər sonrasında görürsən ki, o küsürlüyün də öz yeri var. Bir misrada oxuyacağım. Orada görəcəksiniz ki, elə ondan ibarətdir. Harda qaldı öz özünə küsməyin, qubarlanıb sərir sərin əsməyin, gözəl imiş hərdən asıb kəsməyin, tənbehindən, gileyindən öpdüyüm. Yəni bu mənada o tənbehin, o gileyin də öz gözəlliyi var və illər sonrasına daha doğma olur. Və o şeirin sonuncu misrası belədir. Ürəyimdə ürəyini öpdüyüm. Bəli. Necə gözəldir. Yəni yenə də burada ruhların, mənəviyyatın qovuşmağını görürük. Ayrılıq bir bəhanədir. Əgər bir münasibət bitirsə, deməli o sevgi deyilmiş. Onda anladığım budur. Əsl sevgilər heç vaxt bitmir. Doğrudur. İnşallah yəni bizə doğru gələn sevgilər bizdən qabaq min illər boyu mövcud olubdur. Və bizdən sonra da min illər boyu sevgi olacaq. Harada sevgi varsa bizdən əvvəl də və bizdən sonra da biz orada varıq. Əgər insan o sevgiyə layiqsə, o sevgi ananın o südündən gəlirsə, atanın işığından, nurundan gəlirsə və
Tanrı sevgisine kadar uzanıp gelirse, həmişə o sevginin içerisinde varıq olmalıyıq. Ve deyəsən elə xoşbəxtlik de budur. Məncə də. Ona sözünüz kaldı. Vallahi siz o kadar güzel danıştınız ve beni de garip o bir avukata köklədiniz ki, heç ondan ayrılıp gitmek de olmur. Ama her ayrılık növbəti bir görüşün əsasıdır, başlangıcıdır məncə. Var olun. Teşekkür ederim gelişiniz için. Siz de var olun. Deyəsən, xoşbəxtliyin sırrını aydınlaşdırdım özüm için. Yaşın neçə olursa olsun, vəziyyətin necə olursa olsun, sevməyi bacarmaq və bu sevginin içində yaşamaq. Təbiəti, insanları, doğmalarını, özünü və ilahi qüvvə hesab etdiyin onu sevmək. Sevdikcə insan həyatı da daha rahat qavrayır, anlayır, kədəri də, qəmi də, bəzən faciələri də başa düşür və etdiyi üsyanlar da ağrıtmır daha. Güvəndiyi, sevdiyi insanlardan soyuqluq görəndə də anlayışla qarşılaya bilir. Deyəsən elə kamillik də budur. Xoşbəxt olmağı bacarmaq, yəni sevmək. Görüşmək ümidi ilə.